Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakıda aktyorun meyiti tapılıb. 5 uşaq atası idi. Bakıda aktyor intihar edib. Az media az xəbər verir ki, Qafqaz İnfonun əldə etdiyi məlumata görə dünən saat 11:30 radələrində Suraxanı rayonu Hövsan qəsəbəsi Əzeytun Savxozu adlanan ərazidəki nömrəsiz evdə 1985-ci il təvəllüdlü Ülfət Rəhim oğlu Hümbətovun asılmış meyiti tapılıb. Yaxınları Yu, Hümbətovun həyətdəki yarım tikilinin tavanından özünü asaraq intihar etməsi barədə məlumat veriblər. Aktyor və prodüser kimi bir çox televiziya seriallarında iştirak etmiş Ülfət Hümbətov 5 uşaq atasıymış. O, hadisənin baş verdiyi ünvandakı evi yeni tikdiribmiş. Faktla bağlı araşdırma aparılır.